Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bu günləri həmişəki kimi bir-iki məqamlara toxunmaq istəyirəm. Halbuki, bəlkə də mənim indi danışığım doğrudan da həqiqətə uyğundur. Əlbəttə ki, ömrü boyu xoşa gəlməyənlər, bizim danışığımızı bəyənməyənlər çox olub. Ta ki, mən yenə bir daha deyirəm, bizdə olan vətən sevgisinin 1% bizi bəyənməyənlər dolayıdır. Buradan üzümü tuturam, əvvəl Allah şükürə. Allah şükür, 10-cu gündür müharibə gedir. Azərbaycanın prezidenti doğrudan da görünür ki, xalq bütün ona tərəfdir. Xalq doğrudan da hiss olunur komitlərdən, cəmatların danışığından ki, necə İlham Əliyev ordunun qabağında doğrudan da deyərdim prezident kimi, bir sərkərdə kimi gedir. Mən ona tərif eləmirəm. Gördüyümü deyirəm. Çıxır doğrudan da ürəklə onun gözündə sevinç qığılcımlarını hiss edirsən ki, danışanda. Şeyh, sən hardasan? Niyə gizlənmisən? Müharibənin 10-cu günü deyə, sənə Allah adında olan Allah adı sənə qənim olsun. Barmağı qatda ginən ki, Polad Həşimov, Nəcməddin şərəfsiz beqeyrətin sifarişi ilə öldürüləndən sonra sən de görəm heç onun üzründə oldun. Qoyduq qırağa, olmadın. Barmağı qatda ki, bu Qarabağı alma uğrunda müharibədə hansı bir gələn şəhidin gedib ailəsinə doğrudan da bir Şeyh Uslamsan da, bir doğuyub bir yasirədən haçan olmuşsan, hansının bir qapısında olmuşsan? Heç birini, heç birini. Amma indi hansı bir əgər nazirin müharibə dövrü olmayıydı, atası mı, əmisi mi, nazirin qaynatasının qaynatası mı rəhmətə geçseydi, sən əsabələrinlə gəlib orada oturardın. Allah şükür, səhv danışıram, dinən yalan danışırsan. Heç olmasa bugünkü gün, bax Azərbaycanın prezidentinə, mən deyirəm, mən ona yaltaqlıq eləmirəm, mən gördüyümü deyirəm. O yenə səhv olsa, mən çıxıb deyəcəm ki, sən səhvsən. Amma bugünkü gün ona səhv demək doğrudan da Allahın yanında bir günah olar. İlham Əliyev doğrudan, mən da prezident kimi yox, mən ona əsl sərkərdə kimi deyirəm ki, cəmat görür də, mənim deməyimdən asılı öyle, sərkərdə kimi qabağda gedir o. Ta ki, onun sərkərdə kimi qabağda gedib, axıra kimi Qarabağa alınsın. Mən yenə bir daha deyirəm, mən öz adımdan deyirəm, mən ona sadəcə deyirəm ki, çox sağ ol, halaldır. Didin sözün üstündə də durdun. Və onun elə danışığı əsasında bugünkü gün Azərbaycan ordusu necə baxıram ki, ölümün qabağına bizim qardaşlarımız, balalarımız ürəklə gedirlər. Şəhidlərimiz gəlir, Allah şükür. Barmağı qatda, qoy biri qarmağını bu izləyənlərdən biri qatdasın ki, Maksud Mahmudov səhv deyir. Hansının birinin üzründə iştirak eləmişsən, hə? Hansının? Sən Polad Həşimov kimi generalımızın üzründə gəlmədin, hə? Şərəfsiz. Bax, buradan açıq sənə deyirəm, ay şərəfsiz. Bu günləri görürəm ki, doğrudan da bütün hər kimin nəyə gücü çatırsa, bu müdafiə fonduna, yardım fonduna pullar keçirir də. Hətta mən bu ya bu günləri internetdə oxudum ki, Kamaləddin Heydarovun Gilan Holdingi 1 milyon manat. Daha ki, mən o kişini doğrudan çox istəyirəm. Rəşid Mahmudov 50 min. Yaxşı, mən üzümü tuturam Ziya Məmmədov. Oğlun Amerikada Trump'la şəkil çəkdirir. Gəlir Bakıda Trump'ın adına yekə otel tikdirirdi. O boyda otelə qoyduğu pulu apar verdi orada. Onu da bacarmırsan Ziya Məmmədov. Fazil Məmmədov. Vergini taladın sağdan soldan. Kimin hesabına kişi olmuşsan, Kamaləddinə sağ ol deyərsən. Hamı bilir. Gətir heç olmasa indi fonda pul verir də. Balalarımıza doğrudan da bu yaralılara, şəhid olanlara fonda da pul verir. Lazımdır ki, deməli bu fondu yaranıb da, ora pul verginə. Eldar Mahmudov, şərəfsiz. Heç olmasa indi kişi ol gələn, bizi kimi komissatların, Azərbaycanı səni kimi mundar adam olmayıb ki, doğrudan da diz çöktürdün Eldar Mahmudov. Vatandaşda obyekt, hər yanda obyektlərim var. İndi qabağa dur da, niyə durmursan? Yoxsa Səlim Müslümov, köhnə sosial müdafiə fondu, dağıtdın. Sən həmin qazilərin, həmin şəhid valideynlərinin, şəhid xanımlarının, şəhid ərlərinin, yoldaşlarının pulunu yedi, neysən? Sən yiyimsən, gəl ortaya da Səlim Müslümov, niyə gəlmirsən? Gəlmərsən də, bu icra başçıları. Ramiz Mehdiyev oğraşa pullar verirdi deputatların bir çoxları vəzifəyə keçirmək üçün. Atın da ora pulda,
müdafiə fonduna pul atın, niyə atmırsınız? Yenə Maksud Mahmudov səhv danışır. Yenə deyəcəksiniz bu komment yazanlar ki, sən özün neynəmsən? Mən düz danışdığıma görə ona görə bu gündəyəm. Mən bəlkə də Azərbaycanda olsaydım, vallahi indi heç nəyim yoxdur. Bir onu deyə bilərəm ki, mən buradan Promoy Qarabağa gedərəm. Mənə buraxılış da lazımdır. Heç bir şeydə gedib çıxa bilərəm də. Gedib çıxa bilərəm, sərhədsiz gedib çıxa bilərəm. Mən bilirəm ki, mən çatan kimi mənə vurarlar. Ya da ki, nə qədər ki, buradan açıq bir üzlərini söyləyim, bu məmurlar var. O dəqiqə torbamı tikərlər. Amma zaman gələcək İlham Əliyev necə bu günləri əsil sərkərdə kimi Azərbaycan ordusunun qabağında bu ermənilərə deyir, davay, vali. Zaman gələcək, o da oradan da əf eləyəcək. Onda özü bilirdi. İlham Əliyev hər şeyi gözəl bilir. Elə bilirsiniz, bu Nəcməddin Sadıq var, ortada yoxdur, onu ayırıblar hər yana ya. O bilir, ona görə ayrılıb, o astatqanı, o tulanı. Astatqanın mənası böyüdür də. Sən heç ailəndə öz ailə üzvlərinin başçısına başçılıq eləyə bilmirsən, balalarına başçılıq eləyə bilmirsən. Ay şərəfsiz. Sən necə bizim Azərbaycan ordusunun durub başında diyana bilərsən? Sən gələrsən ancaq Rusun başqa yerinin başında diyana bilərsən, Nəcməddin Sadıqov. Bugünkü gün yoxsan, yalandan adın hallanmağından hallandırırlar. İlham Əliyev bilir neyini. İlham Əliyev bilir ki, sən də oradan da xainsən. Olub da yiyiblər İlham Əliyevin çox başını, onun ətrafında olan köhnə, şərəfsiz Ramiz Mehdiyevlər, Eldar Mahmudovlar, Ramin Yusufovlar, bu Duysoğlu, Karalovlar, alladıblar onu. Ayıldı kala yox, mənə qalan xalqımdır, mənə qalan Qarabağımdır, mənə qalan bu torpağımdır. Zaman gələcək, o gözəl işini bilir. Nəcməddin Sadıqov, bu günləri sən Hüseyin Cavid prospektində 6 mərtəbəli binanın padvalındasan. Bəlkə də o padvalda olmasa hələlik ev şahidli saxlayırlar ki, səni kimi mundarların ucubatından, səni kimi şərəfsizlərin ucubatından Polad Həşimov kimi generallarımız və 93-dən bugünə səni kimi oğraş generalların ucubatından şəhid balalarımız bizim gündə gəlirdi. Amma bu günləri İlham Əliyev daha davay. Rusun başında oturan, bir yerinin başında oturan, dur qırağa, özüm hamısını həll edirəm. Özüm bütün riqorovkaları verirəm. Bax, buna sağ ol deməyə dəyər. Mən bunu yaltaqlıqla demirəm. Sən mi qəlbdən deyirəm? Sonda bir daha üzümü tuturam. Allah şükür sənə. Adva qurban olum. Allah şükür yox. Oğra şükür. Heç olmasa bu şəhid gələndə. Gedginə o, həmin o cənazənin qabağında bir piyada bir qarnı şıb bu boyda olub. Bir 100 metr, 200 metr piyada yetki. Qoy, necə İlham Əliyevə baxıb bizim bütün baxıram, saldatlar hamısı doğrudan da deyərdim ki, bu görünməyən bir fantastik oldu ki, İlham Əliyev qarşı belə sevgi yarandı bu xalqın içində. Bunu danmaq düzgün deyil. Qarabağ udar, yenə deyirəm, mən demərəm, necə sözümü deyirdim ya İlhamla irəli, indi bütün xalq deyir. Mən indi deyərəm İlham Əliyev, çox sağ ol, doğrudan kişi kimi utdum bunu. Bir dənə bunu deyərəm. Sən şeytan şükür, sən də hər gün ekrandan çıxmamalısan. Çünki biz müsəlman dövləti, prezident din, sən də bir prezidentsən, sən dildə ölsən, sən dil vuransan, dil vuran, çıx xalqın qabağında ol. Bir daha səhv danışdımsa, bir daha ağzımdan təhqir çıxdısa, hamımızdan üzr istəyirəm. Bir Allah şahid, Allahımıza and olsun, mənim bu danışmamsız səmimidir, mən maskada ola bilmərəm bu oğraşlar kimi. Sağ olun, izləyicilər.